Real televiziyasının Rusya bürosu efirdədir. Rusya Federasiyasında koronavirusla bağlı son məlumatları diqqətinizə çatdırmaq istərdim. Rusya Federasiyasında COVID-19-a yoluxanların sayı 647849 nəfərə çatdı və bu barədə ölkənin Nazirlər Kabineti yanında yaradılmış operativ qərargahın məlumatında bildirilir və qeyd olunur ki, son sutkada ölkədə 6693 nəfərdə COVID-19 aşkarlanıb. Operativ qərargahın digər məlumatında isə qeyd olunur ki, son 24 saat ərzində ölkədə 154 nəfər COVID-19-dan vəfat edib və ümumi ölənlərin sayı isə 9320 nəfərə çatıb. Sağlanlar barədə məlumat vermək istərdim. Belə ki, Rusiya Federasiyasında COVID-19-dan sağalaraq xəstəxanalardan evə buraxılanların sayı 412650 nəfərdir və son 24 saat ərzində isə ölkədə 9220 nəfər COVID-19-dan sağalaraq xəstəxanalardan evə buraxılıb. Və qeyd edim ki, Rusiya Federasiyasında son 24 saat ərzində COVID-19 ölkənin 84 regionunda qeydə alınıb və yeni yoluxanların 30,2%-ində virus öz əlamətlərini biruzə verməyib. Və qeyd edim ki, Rusiya Federasiyası dünyada COVID-19-a yoluxanların sayına görə 3-cü və COVID-19-dan vəfat edənlərin sayına görə isə 12-ci yerdədir. Rusiyanın Rospotrebnadzor təşkilatından da məlumat var və məlumatda qeyd olunur ki, bu günə qədər COVID-19 səbəbi ilə ölkədə 19,5 milyondan çox test aparılıb və sutka ərzində aparılan testlərin sayı 228 mindir və Rospotrebnadzor təşkilatının digər məlumatında isə bildirilir ki, hazırda COVID-19 təhlükəsi ilə həkim nəzarətində 288 min insan var. Rusiyada işsizlər barədə məlumat vermək istərdim. Bu günə qədər Rusiyada 2,7 milyon işsiz qeydə alınıb və bu barədə ölkənin əmək və məşğulluq üzrə federal xidmətinin məlumatında bildirilir və qeyd olunur ki, keçən ilin bu dövrü ilə müqayisədə işsizlərin sayında 2 milyon artım müşahidə olunub. Rusiya Federasiyasının Əmək və Sosial Müdafiə Nazirliyindən isə bildirilib ki, işsizlərin 25%-i pandemiya dövründə işlərini itirən insanlardır. Rusiya Federasiyasında sabah 1 iyul konstitusiya dəyişikliyi ilə bağlı ümumxalq səsvermə günüdür və qeyd edim ki, ölkədə olan epidemioloji durum nəzərə alaraq səsvermə iyun ayının 25-dən başlayıb və Rusiyanın Mərkəzi Seçki Komissiyasının məlumatında isə qeyd olunur ki, bu günə qədər seçicilərin 45,7%-i, yəni 49,6 milyon insan artıq səsvermə hüququndan istifadə edib və qeyd edim ki, bu seçkilərdə İlk dəfə olaraq ölkədə elektron səsvermə də həyata keçirilir və elektron səsvermə paytaxt Moskvada və Nijqorod vilayətində həyata keçirilir və yenə Mərkəzi Seçki Komissiyasının məlumatında bildirilir ki, artıq elektron səsvermə üçün qeydiyyatdan keçmişlərin 90%-i, yəni 1 milyondan artıq insan artıq səs verib. Bu arada Rusiya Federasiyasının prezidenti sabah keçirilən referendumla bağlı Rusiya ictimaiyyətinə də müraciət etdi və prezident bildirdi ki, hər bir insanın seçki məntəqəsinə gələrək səs verməsi və səsi çox vacibdir. İyul ayının birində həm də Rusiya, Türkiyə və İran prezidentləri video konferans formatında, video formatda görüşləri keçiriləcək və bu barədə Kremlin mətbuat xidmətinin rəhbəri Dmitri Peskov məlumat verdi və bildirildi ki, görüş çərçivəsində Rəcəb Tayyib Ərdoğan, Vladimir Putin və Həsən Ruhani Suriya problemini nizamlanma məsələsini müzakirə edəcəklər. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.